Serzh Sarkisyan Ermənistanın prezidenti olan zaman Qarabağın yarısını Azərbaycana verməyə hazır idi. Bu açıqlamanı Ermənistan baş nazirinin səlahiyyətlərini icra edən Nikol Paşinyan ölkə parlamentindəki çıxışı zamanı deyib. O, fakt kimi Sarkisyanın 2016-cı ilin noyabrında Rusiya Сегодня agentliyinə verdiyi müsahibəsini göstərir. Və irəng patrastəyin 7 şərtçanlə hazırlad Azərbaycanın, bax Azərbaycan əsfəmir vəç. Sarkisyan həmin müsahibəsində deyir ki, onlar 7 rayonu Azərbaycana verməyə hazır idilər, lakin Azərbaycan daha çox şey istəyirdi. Sarkisyan deyir ki, hər dəfə Azərbaycan yeni tələblərlə çıxış edirdi. Serj Sarkisyan Azərbaycana daha çox ərazisini, hətta Qarabağın yarısını verməyə hazır olduğunu təklif edib, lakin Azərbaycan bununla razılaşmayıb və yox deyib. Qarabağı kəsmələr tələs Azərbaycanın, bax Azərbaycan elə isəmir vəç.